Salam, hamınızı xoş gördük. Bugün mətbəximdə döymə üsulu ilə hazırlanan piraşki hazırlayıram. Bir çox izləyicilərin də tanıdığı, sevə-sevə izlədiyi Xəyalə xanımla bugün ortaq yayım hazırlayırıq. Mən Xəyalə xanıma məxsus olan döymə üsulu ilə sobada piraşki hazırlayıram. Xəyalə xanımı çox sevirik və dəyər veririk. Səliqə səhmanı ilə, bacarığı ilə birlikdə elə Xəyalə xanımın səsinin vurğunuyuq. Bir çox izləyicinin xahişi ilə ortaq yayım hazırlamaq qərarına gəldik. Bir pors hazırlayıram piraşkini. Bizə lazımdır 3 stəkan ələnmiş un, 200 qram xama, 200 qram kərəyağı və yarım çay qaşığı duz. Xəmir döymə üsulu ilə hazırlanacaq. Əvvəlcə yağı unun içərisinə sürtkəcdən keçiririk. Döymə üsulu ilə xəmir hazırlayarkən yağın sürtkəcdən keçirilməsi ən asan üsuldur. İri bir bıçaq vasitəsilə yağı unun içərisində xırdalayırıq və döymə üsullu bir növ umac əldə edəcəyik. Hazırladığımız yağlı unun ortasında yuva açırıq, yəni yer açırıq. Duz əlavə edirik və xamanı əlavə edib xəmirimizi qatırıq. Çox ehtiyatla, yəni çox da yoğurmadan xəmiri bir yerə yığmaq lazımdır. Xəmiri yoğurmuruq. Gördüyünüz kimi sadəcə olaraq bir yerə yığırıq ki, xəmirimiz döymə alınsın. Yəni bərk-bərk yoğurmaq lazım deyil. Xəmiri salafana qoyuruq və 1 saatlıq soyuducuda saxlayırıq. Xəmir soyuducuda qalana kimi biz də piraşkinin içliyini hazırlayırıq. İçlik tam zövqünüzə görə ola bilər. Kartofdan, ətdən, kələmdən və yaxud ciyərdən hazırlaya bilərsiniz. Bugün mən şüyüdlü kartof püresi və qovrulmuş ətlə hazırlayıram piraşkini. Xəmiri soyuducudan çıxardırıq və içərisini göstərmək istəyirəm sizə. Qatları qat-qat xəmirdə olduğu kimi alınıb. Bu onu göstərir ki, döymə xəmirimiz çox gözəl alınıb. Və xırda kündələr tuturuq xəmirdən. Kündələri istədiyiniz boyda hazırlaya bilərsiniz. Böyük və yaxud kiçik piraşkilər hazırlamaq istəyirsinizsə, bu sizin tutduğunuz kündələrdən asılıdır. Əlimizdə yumurluyuruq kündələri. Əlimizə biraz un vurub, kündələri yastılayırıq. Yaydığımız kündələrin içərisinə hazırladığımız içlikdən qoyuruq. Və ağzını bükürük. Ağzını şəkər bura kimi büküb möhkəm bağlayırıq. Digərinə də ətli içlik qoyaq. Və elə Xəyalə xanımda olduğu kimi piraşkinin ağzını şəkər bura kimi bükürük. Xəmir bir qədər yumuşaqdır, yəni yağlı ələ yapışan olsa da əlinizə azca un vurursunuz və xəmirlə işləmək asanlaşır. Xəmir ələ yapışmır. Üzərinə yumurta sarısı çəkirik. Və üzərinə çörək otu və yaxud küncüt səpirik. Və 180 dərəcə qızdırılmış sobada üzü qızarana kimi bişiririk. Artıq çox dadlı döymə üsulu sobada piraşkilərimiz hazırdır.
Və gördüyünüz kimi tam soyduqdan sonra süfrəyə verə bilərik. Süfrəyə xama ilə verə bilərsiniz. Həm görüntüsünə və həm də xoş bir dad versin deyə üzərinə sumaq səpirik. Və piraşkilərin içərisini sizə göstərmək istəyirəm. Yup-yumuşaq və kövrək bir xəmri var. Reseptə görə Xəyalə xanıma təşəkkür edirəm. Bir-birindən dadlı və nəfis yeməklərlə, salatlarla və şirniyyatlarla zəngin olan Xəyalənin mətbəxini izləyin, abunə olun. Və bugünlük bu qədər. Videonu bəyəndinizsə, like edin. Kanalı izləməyi unutmayın. Ruzinizin bol bərəkətli olsun. Sağ olun.